Salamun aleyküm. Deməli, bugün istəyirdim biraz boyun osteoxondrozu haqqında məlumat verim. Deyərdim ki, bugünkü gündə hər iki adamdan biri boyun osteoxondrozundan əziyyət çəkir. Və osteoxondroz da deyib keçirik, amma fəsadlara isə çox ağır ola bilən bir xəstəlikdir deyərdim. Çünki boyun bizim başımızı üzərimizdə saxlayır. Yəni, üstündə baş saxlayır, hansı ki, bədənin padşahıdır. Əgər başda bir problem olursa, birinci növbədə problemi biz həkimlər boyunda axtarırıq. Çünki boyunda problem varsa, baş düzgün qidalanmayacaq, beyin qan dövranı pozulacaq, başda küy əmələ gələcək, qulaqlarda küy əmələ gələcək, göz görməsində problem əmələ gələcək, təzyiq qalxacaq. Niyə görəm? Çünki baş beynimiz normal qidalanmırsa, deyərdim ki, insanın bütün vücudu onu hiss eləyəcək. Çünki insanın vücudunu, bədənini idarə eləyən orqan beyindir. Beyinin düzgün qidalanması üçün, düzgün şəkildə qidalanması üçün boyun və damarlara, sağlam boyuna və sağlam damarlara ehtiyacı var. Deməli, boyun osteoxondrozu müalicə eləmək üçün niyə? Birinci növbədə boyun osteoxondrozu olan insanların boynunda daim ağrılar olur. Boyunun belə-beləyində şax-şax-şax səslər əmələ gəlir. Bu ağrılar kimdə varsa, boyun ağrıları, ümumiyyətlə kəskin boyun əlamətləri kimdə varsa, bunları dinləsin və bunları eləsin. Deməli, birinci növbədə boyunu hər axşam adi qara zirə yağı ilə masaj eləmək lazımdır, bir 5 dəqiqə. Bunu eləyən insan elə düşünməsin ki, mən qara zirə yağı ilə masaj elədim, 3 gündən, 5 gündən sonra bu ağrılar gedəcək. Yox, qara zirə yağı ilə ona görə masaj eləyirik ki, boyunu saxlayan əzələlərin gərginliyi aradan qalxsın. Yəni, sinirlər biraz boşalsın, yumuşalsın. Və bu prosesi də biz təxminən eləyə bilərik, məsələn, 2 ay. Eyni zamanda zob xəstələri, zobdan əziyyət çəkən insanlar belə boyundan masaj eləyəndə zobda yüksəlmiş TSH hormonu da yavaş-yavaş aşağı düşə bilir. Çünki 5-ci, 6-cı boyun fəqərəsindən çıxan sinirlər gəlib burada qalxanvari vəzini innervasiya eləyir. Ona görə də qalxanvari vəzinin də iş fəaliyyəti yaxşılaşır. Deməli, birinci növbədə masaj elədik. İkinci növbədə boyunun ətraflarına, balaca bankədən boyun ətraflarına və boyunun kökünə, 2 dənə boyun ətraflarına və 2 ədəd də boyun kökünə hicam eləyirik. Bundan sonra, bundan 3 gün, 5 gün sonra başlayırıq zəli müalicəsi tətbiq eləməyə. Ümumiyyətlə, zəli müalicəsinin boyun osteoxondrozunda çox gözəl təsiri var. Çünki zəlinin ağzındakı bioloji aktiv birləşmələr boyun gərginləşmiş boyunun, boyunda osteoxondrozuna səbəb olan toxumaların parçalanmasına səbəb olur. Yəni, bu toxumaları parçalayaraq qan dövranının geriyə sorulmasına səbəb olur sərtləşmələrin. Ümumiyyətlə, zəli qoyandan tutalım ki, 3-5 həftədən sonra görürük ki, bu insanlarda boyun hərəkəti də çoxaldı, boyunda iltihab əlamətləri də azaldı, qollarında keymələr də keçdi, başında ağrılar, ağrılıq da keçdi, göz görməsi də yaxşılaşdı, beyin qan dövranı da yaxşılaşdı. Boyuna zəli qoyanda deməli nəyi yoxlayırıq? Qan analizində hemoqlobin miqdarına baxırıq, normaldırsa, laxtalanmaya baxırıq, normaldırsa və qan təzyiqinə baxırıq, çox aşağı deyilsə, həftədə 6-8 ədəd olmaqla təxminən bir 7-8 həftə boyun onurğanının qıraqlarına və üzərinə zəli qoyuruq. Bu müalicə çox gözəl təsir eləyir və bundan başqa da bir dənə də hərəkət deyim boyun ağrıları üçün. Yəni, müalicə vaxtı gedə-gedə də bu hərəkət də eləyə bilərsiniz. Ümumiyyətlə, xəstə olmayan hər bir insan da boyun ağrısından əziyyət çəkən, boyun ağrısı belə olmayan insanlar da bu hərəkəti eləyərsə, belə deyərdim ki, boyun osteoxondrozu bu insanları yaxalamaz. Deməli, əlinizi qoyursunuz alnınıza, əlinizlə başınızı itələyirsiniz arxaya və sonra başınızla əlinizi itələyirsiniz arxaya. Yəni, biraz güc tətbiq edirsiniz. Həm başın arxaya getməyəndə, həm də başla əli itələməkdə. Bunu saysız hesabsız sayda eləyə bilərsiniz. Məsələn, gün ərzində 100 dəfə, 200 dəfə eləyə bilərsiniz. Məsələn, maşın sürən sürücülər, görürsünüz, maşın saxladınız, svetoforda saxladınız, əlinizi qoyursunuz alnınıza, bax, bu hərəkətləri eləyirsiniz, bax, bu hərəkətləri. Çox gözəl hərəkətlərdir. Bu hərəkətləri eləyəndə biz nə qazanırıq? Boyun əzələsinin
gərginləşməsini, boyun əzələsinin inkişafını və qalınlaşmasını qazanırıq. Və bu da sonuçta nə ilə nəticələnir? Sonuçta ona nəticələnir ki, həmin əzələlər hesabına fəqərələr bir-birinin üzərində oturur. Əgər həmin əzələlərdəki tonus artırsa, əzələ öz toxuma, əzələ kimi özünü hiss edirsə və bu da fəqərələri bir-birindən aralı saxlayacaq və fəqərələrin arasında sinir toxuması qalıb əzilmədiyindən osteoxondroz əlamətlərinin ağrısını biz hiss eləməyəcəyik. Sağ olun, salamat qalın, sağlam olun.